Səbail rayonunun Bayıl qəsəbəsində Neftçi Qurban küçəsində Səbail Hərbi Komissarlığının yaxınlığında aparılması nəzərdə tutulan hündür mərtəbəli bina tikintisi ciddi narahatlıq doğurur. Məlumata görə tikinti işləri başlamazdan əvvəl burada xeyli sayda ağac kəsilib, yaşıllıq məhv edilib. İddialara əsasən, əgər ərazinin əvvəlki Sputnik görüntüləri araşdırılsa, burada mövcud olmuş yaşıllıq sahələrinin necə yox edildiyi açıq şəkildə görünər. Ən ciddi məqamlardan biri isə həmin ərazinin sürüşmə zonası hesab olunmasıdır. Bir xəbər media TV aza istinadən xəbər verir ki, Bayıl ərazisinin illərdir geoloji baxımdan riskli zona kimi tanındığı heç kimə sir deyil. Belə bir ərazidə dərin bünövrə qazılması ətrafdakı yaşayış evləri üçün ciddi təhlükə yarada bilər. Sakinlər bildirirlər ki, artıq qazıntı işləri nəticəsində yaxınlıqdakı evlərdə narahatlıq artıb və insanlar sabah hansı fəlakətlə üz-üzə qalacaqlarını düşünürlər. Ortada çox ciddi suallar var. Bu tikintiyə kim icazə verib? Ekoloji ekspertiza aparılıbmı? Kəsilən ağaclarla bağlı aidiyyatı qurumların xəbəri varmı? Fövqəladə Hallar Nazirliyi sürüşmə riski ilə bağlı rəy veribmi? Səbail rayon icra hakimiyyəti niyə susur? Burada söhbət təkcə qanunsuz tikintidən yox, həm də insanların həyatı və təhlükəsizliyi hesabına aparılan məsuliyyətsiz fəaliyyətdən gedir. Təəssüf doğuran məqam odur ki, paytaxtın ən riskli ərazilərindən birində yenə də kommersiya maraqları insanların təhlükəsizliyindən üstün tutulur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.